Salam, dostlar, Bazırqandır, Hotel Cəfərpurun qabağındayıq. Aldığımız xəbərlərə görə Qumdan 25 dənə tələbə cəhəblə keçələ Türkiyəyə, ancaq Türkiyə deyibdir ki, qərantini imkanın feylən Bazırqan mərzində yoxdur, qoymayıb bunlar keçələ. Və burada da hotel, Bazırqanın üçün heç kəs yeri almayıbdır, ay Cəfərpur zəhmət çəkibdir, yeri deyibdir, ta bəlkə bunlar ayrı yerə çıxmayalar, ta ehtimalin ki, sirayət olaq. Olmaya. İndi bizim məsullardan sözümüz var. Gəlsinlə bura yetişdimlə ki, əgər Türkiyə bunları qoymur, deyək üçün ehtimal ki, krona tutana vardılar. Və niyə bizim şəhərimizdə rahat gənə dolansınlar? Dolanmırlar ki, üstə ki, bunlar ki, Türkiyə qoymadılar, orada sənin Mirin İslamın vardı. Orada can gərdim vardı. Qulaq asın, həmin orada deyəcək da, bunlar ki, Türkiyə qoymur. Qəşək, Zəbrəcəydi, Makuya, Beytaşlar, hər hara. Zəbrəcə deyəcək.